Salam. Dear Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə məsiya bloqer Orxan Ağayevdir. Ekranlara yaxın әyləşin, çünki bu günləri bütün Azərbaycan Xalq Cəfəsi sədri və onun müavini haqqında danışacağam. Qüdrət Həsənquliyev və Niyaməddin Orduxanlı. Niyaməddin Orduxanlı, sən əl axusda yaxın otur. Çünki indi peçinə odun qoyacam. Bir sən ki, İsa Sadıqov satqındır, İsa Sadıqov rusların agentidir. Qudret Həsənquliyev kimdir? Bir əli hakimiyyətin cibində deyilmi? Eləcə də sən oğraş. Vayldinlərdən bir xəbər. Bəlkəm düzdümürəm. Hə? 93-cü ildən bəri Qudret Həsənquliyev müxalifətdir. Amma müxalifət ola ola əli həmişə bu hakimiyyətin cibində olur. Və sən də ondan maliyyələşirsən. Bu günləri ölkədə haqsızlıqlar olunur. Niyə bir cəhəfə öz partiyanızla bərabər aksiyalar, mitinqlər təşkil eləmirsiniz? Milləti aldadırsınız. Nəçə illərdir. İndi din görək kimdir satqın İsa Sadıqovda olan killiq cəsarət, qeyrət, namus sənin nəsli və nəcabətinin kişilərində yoxdur. Niyamatdin ordu xanlı eləcə də qüdrət Həsənquliyir. Siz satqınsınız. Siz İlham Əliyevin köpəklərisiniz. Siz adınıza müxalifət qoymusunuz, amma xalqa aldadırsınız. Siz Həqiqətən də vətən xainisiniz. İsa Sadıxov kimi insanlar, zabitlər Azərbaycanda olsaydı, hal-hazırda Azərbaycan gül kimi yaşayırdı və çiçəklənirdi. Amma sizin kimi bəzi dırnaq arası müxalifət bu günləri ölkəyə pis günə qoyanlardan birisiniz. İlham Əliyevə baş əyirsiniz, o sizə nə sifariş verirsə, onu yerinə yetirirsiniz. Və çaqqal kimi hürürsünüz amma tutmursunuz. Baxın, siz bısınız. Təmiz insanlara şərh atırsınız. Çünki İlham Əliyev o sifaili verib sizə, Nəmətdin Orduxanlı. Səni əmizdirəni əmizdirim mən. Nəinki mən bütün qeyrətli oğlanlar, bloqerlər səni əmizdirənə əmizdirsən ində aldın payını. Sənə lazım idimi ki, təmiz insanlara şər atasan, böhtan yoxasan, bu cavabı da alasan? Yenə də deyirəm. Böyük Azərbaycan Xalq Cəfəsi adınızı qoymusunuz. Xalqa hansı töhfələrinizi vermisiniz? Xalqın nə zaman yanında dayanımsınız? Aytaq qal sürüsü. Hə? Qudrat Həsənquliyev öz köpeklərini ayağına bağla. Sənə elə pas soxaram ki, tüstüsü üst asmanı bürür. Necə? Əlin İlham Əliyevin cibindədir və özünüzü yalandan müxalifət adlandırmısınız. Amma əsl müxalifətçilər bu günləri zindandadır. İşgəncələr altındadır. Nə vaxt siyasi məhbuslara, bloqer Elvin Sayevə və dəstək oldunuz. Ay çaqqal sürüsü. Hələb durub bu günləri təmiz insanlara dil uzadırsınız. Sizin o uzatdığınız dili dilində kəsmək lazımdır dibindən. Çünki sizin danışmağa haqqınız yoxdur. Siz xainsiniz. Siz Azərbaycan xalqını neçə illər də aldadırsınız. Çünki siz kişi değilsiniz. Siz siyasi fahişəsiniz.